Hamının hakkında nelerse danışırlar. Mənim de hakkımda danışırdılar. Deyirlər ki, iki uşaq atasının evini dağıtmışam. İlk az haber verir ki, bu sözleri canlı yayımda müğənni Damla deyib. Ev yıxmışam, mənə maşın verib, sonra maşınını elimden alıp, bunu mənim hakkımda da deyiblər. Normal hayatta da başka tərzdə yaşayanlar var. Heç onlar hakkında danışmırlar. Müğənnilər üzdədir deyə danışırlar.